İşğaldan azad edilmiş bölgələrdə yenidən qurma işlərinə çox sayda Azərbaycan müəssisələri ilə yanaşı xarici şirkətlərin cəlbi də nəzərdə tutulur. Məsələn, artıq Şuşaya çəkilən yolun tikintisində Türkiyə şirkətləri iştirak edir. Bundan başqa, bugün Prezident İlham Əliyev İtaliyadan olan nümayəndə heyətini qəbul edərkən bildirdi ki, İtaliya şirkətlərinin də Qarabağda bərpa işlərində fəal iştirak etməsi üçün təkliflər verilib. Millət vəkili iqtisadçı Vüqar Bayramovun sözlərinə görə, müharibə həm də onu göstərdi ki, Azərbaycanın əsl dostları kimlərdir, hansı ölkələrdir və post-konflikt dövründə də iqtisadi əməkdaşlıq zamanı bunlar nəzərə alınacaq. Bu bərpa prosesində Azərbaycan dost ölkələrin şirkətlərinə üstünlük verəcək və həmin şirkətlər Azərbaycan üçün prioritet olacaq. Bu bir daha təsdiq edir ki, Azərbaycana dost münasibət bəsləyən, haqq işinin yanında olan, eyni zamanda beynəlxalq hüquq prinsiplərini hörmət edən ölkələr Azərbaycanda həyata keçirilən, reallaşacaq infrastruktur layihələrində daha yaxından iştirak edəcək. Bu da təbii ki, qərəzli mövqe tutan və anti-Azərbaycan mövqeyində olan ölkələrin nə itirdiyini göstərəcək əsas faktorlardan biridir. Millət vəkili bildirir ki, Azərbaycan dost ölkələrlə əməkdaşlığı gücləndirməkdə maraqlıdır və Qarabağda yenidən qurma işlərində ilk növbədə Azərbaycana dəstək olan ölkələrin şirkətlərinin önə çəkilməsi bir daha onu göstərir ki, Bakı strateji müttəfiqliyə sadiqdir.